Ben hemşe matbuatla meraklanmışam, gazet jurnalları okumuşam, radyo televizyon verilen malumatlara hemşe dikkatle yanaşmışam. Ona göre de bu jurnalist dika sanatı planıyla bana çok yakın oldu. Ben bundan sonra da çalışacağım ki prezident kimi Azerbaycan'da azad medyanın inkişafı için öz desteğimi vereyim ve böyleliğiyle ülkemizin süratli ve uğurlu inkişafını temin edeyim. Milli jurnalistikamız, Azerbaycan jurnalistikası vətənpərvər olmalıdır. Yaxın tarix onu göstərir ki, biz bu istiqamətdə kifayət qədər geniş imkanlara malikik, həm dövlət orqanları, həm də media orqanları bu istiqamətdə fəal işləyirlər və məni sevindirən hal odur ki, biz vahid siyasət aparırıq. Çünki dövlət və media milli maraqları müdafiə edir. Çünki ümummilli məsələlərdə heç bir kənar fikir ola bilməz. Bu fikir 44 günlük vətən müharibəsində də təsdiqini tapdı. O günlərdə prezident həm də informasiya savaşının önündə gedirdi. Hərbi əməliyyatların getdiyi bir dövrdə gərgin iş qrafikinə baxmayaraq, ölkənin mövqeyini yüksək səviyyədə dünya ictimaiyyətinə çatdırdı. Biz ərazi bütövlüyümüzü bərpa edirik və biz haqlıyıq. Biz öz torpağımızda savaşırıq. Ermənistan digər ölkənin torpağında vuruşur.